Leriş rayonunda bıçaqlanma hadisəsi baş verib, həm kəndisini bıçaqlayan məktəb direktoru daha sonra ov tüfəngi ilə özünü vuraraq intihar edib. Bıçaqlanma hadisəsi ötən gün səhər saat 05:00 radələrində Leriş rayonunun Veri Əliyabad kəndində baş verib. Belə ki, kənd məktəbinin direktoru Adil Rəhimov ailə münaqişəsi zəminində həm yerlisi 36 yaşlı Seyid Qurbanovun evinə gələrək əvvəlcə ov tüfəngi ilə evə atəş açıb. Daha sonra səsə yuxudan oyanan Seyid Qurbanova evin içində 5 bıçaq zərbəsi indirib. Qardaşım, yoldaşım mənə zəng elə ayrı kəndəy. Dedi, sənin qardaşını doğradılar. Dedim, kimdir filan kəs? Mən də kəndə getmədim, gəldim rayona, baxdım ki, xəstəxanada. Qardaşım qan içindəyir. Yaxınları tərəfindən dərhal Lerik rayon mərkəzi xəstəxanasına çatdırılan yaralının vəziyyəti ağır olduğundan, o Lənkəran mərkəzi rayon xəstəxanasına gətirilib, üzərində cərrahiyyə əməliyyatı aparılıb. Qurbanov Seyid döş qəfəsinin sol yarısının döş boşluğundan nüfuz edən və ağciyərin zədələnməsi ilə kəsilmiş, deşilmiş yarası, sol əlin və sağ əl barmaqlarının kəsilmiş yaraları ilə daxil olmuşdur. Xəstə müayinədən keçiriləndən sonra dərhal əməliyyatxanaya verildi. Ümumi vəziyyəti orta ağır dərəcədədir. Hadisəni törədən Adil Rəhimov daha sonra kənd qəbristanlığına gedərək qardaşının məzarı üzərində ov tüfəngi ilə özünü güllələyib. O, aldığı güllə yarasından hadisə yerindəcə keçinib. Hazırda rayon hüquq mühafizə orqanlarında araşdırma aparılır. Elnur Ələkbərov, Hicran Şükürov, Lerik.